Əgər qayıtsaq bizim bu idman növünə, yəni hansı ki, gənclər arasında ən, deyərdim ki, popüler idman növlərindən biridir. Biz Azərbaycandayıq. Artıq Dünya Karate Federasiyasında 200 dövlətə yaxın dövlət iştirak edir. Çünki artıq Olimpiya oyunlarına qatılanlar dövlətlərin sayı daha çox artıb və təbii ki, rəqabət də artıb. Çox sevindirici aldır ki, həməşə olduğu kimi, yəni bugünkü gündə baxmayaraq ki, Rafael illər boyu bu adı saxlayır, 5 qat dünya çempionu kimi, 12 qat Avropa çempionu kimi. Bugünkü gündə o reytingdə birincidir. Çünki bu axırıncı görüşdə yaponların sözüdür, bu mənim sözüm deyil. Onlar deyirlər, Rafaela qalib gəlmək, o onu yəni ki, udmaq deyil, yəni o deməkdir ki, onu biz Rafael yəni qalib, elə qalibdir ki, o həməşə qalib olacaq. Yəni ki, elə idmançılardandır ki, o tarix boyudur. Yəni karatədə böyük izini qoyub, məqlub olunmazdır. Bunu onlar bizlər və bunu yetişdirən Azərbaycan xalqıdır. Azərbaycan xalqını bu səviyyədə tanıtdıran Rafaela mən bir daha öz minnətdarımı bildirmək istərdim və onu arzulayardım ki, mütləq Avropa oyunlarında, Avropa oyunlarında, deyirəm, Olimpiya oyunlarında bizi təmsil etsin və təmsil etmək azdır. Mən istərdim ki, o mütləq qızıl medal qazansın və tarix olaraq bu adı saxlasın. Əməcə, bir daha istərdim ki, qeyd edəm ki, bizdə karate inkişaf etdikcə gedir və bizə verilən hörmətlərdən də biri odur ki, axırıncı liqa yarışları, artıq bilirsiniz ki, biz yeni qayıtdıq liqa yarışlarından. Parisdə başladı bu, yəni il yarım vaxt qalıb Olimpiya oyunlarına və axırıncı xal verilən yarışlardan biri bizim Bakıda olacaq, mart ayında, mart ayının axırında 55-ci Avropa çempionatı çox sevindirici aldır ki, bu məhz bizim doğma Bakıda keçiriləcək və ona hazırlıq olaraq... Üçüncü yerlər ikinci verilir. Bəli, və ona hazırlıq olaraq bu ilin mart ayında Baku Open 10-cu yubiley yarışı keçirilir. Bu hazırlıqla əlaqədar çoxlu dövlətlər qatılacaq və Təşkilat Komitəsinin sədri Esteban burada olacaq. Şəxsən Anton Espinoz'la görüş oldu Fransada və bu barədə söhbət getdi. Özü də ailə vəziyyətinə əlaqədar gələ bilmədi, mütləq gəlməli idi. No, mən inanıram ki, Bakıda keçirilən 20-ci ildə Avropa çempionatında yüksək səviyyədə biz həmiş olduğumuz kimi dövlətimizi təmsil edəcəyik. Bu il keçirilən Avropa oyunlarında da mən inanıram ki, biz lisensiyalar qazanıb orada mütləq günümüzü səsləndirəcəyik. Mən deyərdim ki, Yaponlara çox böyük dəstək var. Ona baxmayaraq, Yaponlar da öz sözüm deyir və Yaponların sözüdür ki, Rafael məğlub olunmazdır. Bunu biz üçün bundan böyük söz nə ola bilər? Yəni, onu məğlub eləmədilər. Sadəcə olaraq hakimlərin köməyi dəydi ona, o Yapona ki oldu. Amma Yaponu kənara çəkmək olmaz, ancaq onlar yəni ki, lisensiya daşıyan xarakterdə o birinci də olsa, onlar sayılmır. Yəni, onlar lisensiyasız keçirlər bu Olimpiya oyunlarına. Yəni, orada Rafael bugün birincidir və hər sözün mənasında birincidir. Təbii ki, Rafaela qarşı həməşə hər bir kəs, hər bir idmançı böyük rəqabət göstərir. İstəyir gənc idmançı, istəyir təcrübəli idmançı, istəyir Yaponlar. Ancaq gənə deyirəm, orada haqsızlıq oldu. Rafaelin zərbəsi daha dəqiq idi. Rafaela xal verilməlidir. Ancaq bu idmandır. Bilmək olmur, ona görə biz çalışırıq ki, hər tərəfdə hazırlıq görək və bu təkrar olunmasın. Ora mən etiraz verməklə deyil, mən ayrıca danışıram, ayrıca rəhbərliklə danışıram, ayrıca hakimlərlə. Burada indi hakimlər seminar olacaq. Yəni biz harcada strateq olmalıyıq. Hakimlər beynəlxalq Bakopunda biz yəni hakimlərin kollegiyasının Avropanın sədrini bura dəvət etmişik. Axırıncı Avropa oyunları, Avropa çempionatı Bakıda keçiriləcək və biz çalışmalıyıq öz sözümüzü demək və hazırlıq şəklində eləmək ki, bir də bu təkrar olunmasın. Ancaq onları gedib ora etiraz verməklə azından böyük, yəni dəstəkdə böyük köməkdir. Əsas odur ki, rəhbərliyin xəbəri olsun ki, bizi tutdular və Rafael özü bilir ki, o nə cür çıxış edir və bundan sonra daha dəqiq olacaq. Bayaq sual verdiniz baş məşqçi barədə, yəni ki, o doğrudan da çox gözəl oldu ki, biz belə mütəxəssisi dəvət etdik. Komandanın hamısını alıb ələ, başda Rafael olmaqla böyük razılıqları var və bu ruh verir, qüvvə verir
və birlik olan yerdə mən elə gəlir ki, qələbələr olacaq, bizim elə qələbələr irəlidədir. Yəni biz şəxsən cənab prezidentə də söz vermişdik, Avropa oyunlarında da, İslam oyunlarında da biz birinci olduq, dediyimiz sözümüzü elədik və çalışacaq bu olimpiya oyunlarında da öz sözümüzə dəqiq olaq və mütləq əsas səbəb medal vermək də o liqalarda yalnız çıxmaq, biz gərək fikir verməyək, daha çox hazırlaşaq, daha dəqiq zərbələr olsun, daha çox yəni qələbələr olsun.